Ədalət Partiyasının Nərimanov rayon təşkilat sədri Elman Bağırov, həm də qurultaya hazırlıq üzrə təşkilat komitəsinin üzvüyəm. Deməli, bizim mərhum liderimiz Ədalət Partiyasının banisi İlyas İsmayılovun vəfatından sonra bu ilk qurultaydır ki, 9-cu qurultaya biz hazırlıq görmüşük, bugün qurultay keçiririk. Qurultaya Ədalət Partiyasının 56 rayon təşkilatlarından 54'ü nümayəndə seçmişdir. 54 təşkilatdan 108 nəfər nümayəndə, əlavə təşkilat komitəsinin 9 nəfər üzvü də qurultayda iştirak etmək hüququ qazanmışdır. Yəni 121 olmalı qurultay nümayəndəsindən 117 nəfər iştirak edir. Qurultay gündəliyində əsasən partiya sədrinin vəfatına görə yeni sədr seçilməli. Sonra Ali Məclisin 3'dən 1 hissəsini, hansı ki, rayon təşkilatları sədri avtomatik olaraq Ali Məclisin üzvü olduğuna görə əlavə 3'də 1 hissəsini qurultay seçir. Və digər cari məsələlər rəhbər heyətinin seçilişi nəzərdə tutulmuşdur. Qurultayda iştirak yetər say vardır. Uğurlar arzulayıram. Sağ olun. Ben ona başka şey diyecektim ki bunları hanımla adamları məhkəmədə Hörmətli və dəyərli qonaqlar, hər birinizi salamlayıram. Ədalət Partiyasının 9-cu qurultayına xoş gəlmisiniz. Və ilkin məlumata görə Ədalət Partiyasının 9-cu qurultayına başlamaq üçün yetər sayı var və buna görə də Ədalət Partiyasının 9-cu qurultayını açıq elan edirəm. Şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad etməyi təklif edirəm. Bir neçə dəqiqəlikdə Ədalət Partiyası özünün qurultayını keçirməlidir və bizim
4 illik qurultay müddəti bu il martın 14-də vaxtı başa çatıb. Amma bununla belə Ədalət Partiyasının mərhum sədri İlyas İsmayılovun səhhəti ilə əlaqədar olaraq biz qurultayımızı bir neçə ay yubandırmaq məcburiyyətində qaldıq. Bu Ədalət Partiyasının 9-cu qurultayıdır. Bunun zərifləsi tutardı. Bu Ədalət Partiyasının növbəti qurultayıdır və bu qurultay partiya nizamnaməsinə uyğun olaraq nizamnamədə nəzərdə tutulmuş prosedur vəzifələri yerinə yetirəcək. Və təbii ki, qurultayın əsas niyyəti, təbii ki, qurultay nümayəndələrinin qərarından asılı olaraq indiyə qədərki partiyanın siyasi fəaliyyətinin davam etdirilməsi üçün öz əzm və iradələrinin nümayiş etdirməsi ilə əlaqədardır. Qurultayın işinə aparmaq üçün ilk öncə sədarət və katiblik seçməliyik və hesab edirəm bundan sonra artıq qurultayın sədarəti lazım olan prosedurları yerinə yetirəcək. 9-cu qurultayın təşkilat komitəsi qurultayın sədarətliyinə 2 nəfərin namizədliyini verir və onları sizin səs vermənizə təqdim edirəm. Rahim Nuriyev və Gündüz İsmailov. Rahim Nuriyev təşkilat komitəsinin üzvü olub, Gündüz İsmailov isə Ədalət Partiyasının Ali Məclisinin üzvü olub və partiya funksionerlərinə sayılır. Əlavə təklif varmı sədarətə? Yoxsa xahiş edirəm münasibətinizi bildirin. Kim Rahim Nuriyev və Gündüz İsmailovun sədarətə seçilməsinin tərəfdarı səs versin. Əleyhinə olan bir tərəf yoxdur. Və katibliyi də təqdim eləmək istəyirəm. Qurultayın katibliyinə 2 nəfərin namizədliyi irəli sürülür. Firuzə xanım Yunusova, Namiq Dadaşov, hər ikisi Firuzə xanım və Namiq bəy burada zandadırlar. Ədalət Partiyasının funksionerlərindəndir və hər ikisi Ali Məclisin üzvüdür. Əlavə təkliflər varmı? Kim bu 2 nəfərin, Firuzə xanım Yunusova və Namiq Dadaşovun Ədalət Partiyasının 9-cu qurultayın katibləri seçilməsinin tərəfdarıdır, xahiş edirəm səs versin. Əleyhinə olan bir tərəf yoxdur. Mən həm sədarətdən, həm də katiblikdən xahiş edirəm öz yerlərini tutunlar və qurultayı idarə etsinlər. Buyurun. Daimlərim, buyurun. Gündərək, buyurun. Möhtərəm qonaqlar, möhtərəm ədalətçilər və bizim partiyadaşlarımız. Mütəllim müəllim bugünkü qurultayın zərurətindən bir qədər danışdı, məlumat verdi. Qurultayın işini davam etdirmək üçün biz bir sıra prosedur məsələləri həll etməliyik. Qurultayın səlahiyyətli olub-olmamasını aydınlaşdırmaq üçün biz ilk növbədə mandat komissiyası seçməliyik. Mandat komissiyasının tərkibi təşkilat komitəsi tərəfindən 3 nəfər təklif olunur. Əlbəttə ki, biz bunu təşkilat komitəsi adından ona görə təklif edirik ki, bəzən insanlar tanınmır, onun iş keyfiyyəti bilinmir və seçilən adamlar səmərəli fəaliyyət göstərə bilmir. Qurultayın səlahiyyətidir ki, bu adamları səhv nəzər eləsin, əlavəsi varsa əlavə eləsin və yaxud kimi istəmirsə əsas gətirərək onu kənarlaşdırsın. Bu qurultayın səlahiyyətidir, nümayəndələrin səlahiyyətidir. Mandat komissiyasına təşkilat komitəsi tərəfindən partiya fəallarından 3 nəfər Sevil Abdullayeva, Elnur Həsənov, Elman Bağırov təklif olunur. Birinci, say tərkibin 3 nəfər olmasını. Əgər başqa bir təklif yoxdursa, varmı başqa bir say tərkibini alarıq? Kifayətdirsə, onda mən say tərkibini səsə qoyuram. Kim mandat komissiyasının 3 nəfərdən ibarət olmasına razıdırsa, xahiş edirəm səsini versin. Yekdilliklə. Təşəkkür edirəm. İkincisi, tərkiblə əlaqədar. Kimin bu namizədlərə hər hansı bir etirazı, iradı və yaxud əlavəsi dəyişmək istəyirsə, öz mövqeyini bildirsin. Var mı? Yox. Yox.
İndi növbəti məsələ isə bu namizədləri biz üçünü birlikdə səsə qoyalım, yoxsa bir-bir səsə qoyalım. Nə təklif edirsiniz? Bir yerə. Onda mən bu üç nəfəri bir daha adlarını təkrar edirəm. Sevil Abdullayeva, Elnur Həsənov, Elman Bağırovun mandat komissiyasına seçilməsinə kim lehinədirsə, xahiş edirəm səsini qoysun. Yekdilliklə. Səs saxlayan, yəni bir tərəf qalan, əleyhinə olan yoxdur ki. Yoxdur. Mandat komissiyası üzvlərindən mən xahiş edirəm, onlar bir kənara çəkilib, özlərinə sədr, katibi müəyyənləşdirsinlər və öz fəaliyyətlərinə başlasınlar. Onların fəaliyyəti əsasən Təşkilat Komitəsinin sədrindən qeydiyyatdan keçmiş bizim partiya üzvlərimizin rayonlardan gətirilmiş, təşkilatlardan gətirilmiş protokollarını nəzərdən keçirmək, onların səlahiyyətli olub-olmamasını yoxlayıb, xüsusi protokol hazırlayıb bizə məlumat versinlər ki, biz arada burada iştirak edən qurultay nümayəndələrinin səlahiyyətli olub-olmamasını elan edək qurultay iştirakçılarına. Aydın məsələdir ki, ikinci bizim prosedur məsələmiz say komissiyasının müəyyənləşdirilməsidir. Çünki müəllim də bayağı qeyd elədi ki, biz yeni təşkilati məsələlərə baxacaq, səs vermələr olacaq. Bu səs vermələrdə hesablamaları aparmaq üçün say komissiyası lazımdır. Burada da təklif olunur, say tərkibi 3 nəfərdən ibarət olsun. Bununla əlaqədar bir təklif, əlavə, düzəliş varmı? 3 nəfərdə ibarət say komissiyasının yaradılmasına kim razıdırsa, xahiş edirəm səsini verir. Deməli, əksəriyyət yekdilliklə qəbul elədi. Etiraz edən, bir tərəf qalan yoxdur. Məsələ əlaqədar bir təklif və ya əlavələriniz varmı? Möhtərəm qurultay iştirakçıları. Yox, üçün birlikdə. Onda kim bu 3 nəfərin say komissiyasına seçilməsine razıdırsa, xahiş edirəm səsini verir. Yekdilliklə olursular. 2 prosedur məsələni həll elədik. Say komissiyası da öz vəzifəsini bilir və baş verən bu seçki ilə bağlı məsələlərdə hesablamaları aparıla qurultayın gündəliyinin müəyyənləşdirilməsi. Əlbəttə ki, sonunda təşkilatın məsələləri var. Bizdə bayaq mütəllim müəllim elan edəsinin məlumat hesabatı dinləniləcək. Birinci məsələ budur. Onunla birlikdə ikincisi, Ədalət Partiyası Mərkəzi Nəzarət Təftiş Komissiyasının hesabatıdır. Üçüncüsü, Ədalət Partiyasının rəhbər orqanlarının seçilməsi məsələsidir. Yəni, təşkilatı məsələ, yeni sədrin seçilməsi, Mərkəzi Nəzarət Təftiş Komissiyasının tərkibinin seçilməsi, üzvlərinin seçilməsi, üçüncüsü isə Ali Məclis üzvlərinin 1/3-nin həcmində sayı qədər yeni məclis üzvlərinin seçilməsidir. Hazırda partiyanın 56 rayon təşkilatı fəaliyyət göstərir və buna görə də biz 18 üzv seçməliyik. Yəni gündəlikdə ona görə bu məsələ salınır. Dördüncü məsələ də cari məsələ kimi qeyd olunub, indi ortaya çıxacaq, təkliflər olacaq, müəyyən məsələlər olacaq ki, onlarla əlaqədar cari məsələlərə baxılacaq. Gündəlik, bax, bu tərkibdə seçilir. Gündəliklə əlaqədar kimin əlavəsi, düzəlişi, təklifi varsa, qurultay nümayəndələri buyursunlar. Yoxdur. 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 Onda gündəliyi mən bütövlükdə səsə qoyuram. Kim qurultayın, 9-cu qurultayın bayaq sadaladığım məsələlər üzrə keçirilməsinə razıdırsa, xahiş edirəm, səsini versin qurultay nümayəndələri. Təşəkkür edirəm. Əleyhinə olan? Yoxdur. İtiraf qalan? Yoxdur. Qurultayın gündəliyi təsdiq olundu.
İndi bir prosedur məsələni də biz həll eləməliyik. Deməli, məruzəçilərin iş reglamenti, ümumiyyətlə, qurultayın iş reglamenti müəyyən olunmalıdır. Məruzəçilər nə qədər vaxtı öz məruzələrini həyata keçirməlidirlər, bir də ki, çıxışlar üçün neçə dəqiqəyədək vaxt verilsin, çıxış və arayışlar. Burada təklif olunur, yəni Təşkilat Komitəsinin bu məruzəçilərlə apardığı söhbətlərdə müəyyənləşib ki, məruzəçilər üçün 20 dəqiqə vaxt istənilir ki, hər iki məruzə bu reglament əsasında edilsin, başa çatsın. Bir də ki, çıxışlar üçün təxminən indi 5 dəqiqəyə qədər müddət müəyyənləşdirilir. 3 dəqiqə. Kim baxır da 5 dəqiqəyə dək, hökm deyil, hökmən indi ki, adam var 2 dəqiqə öz fikrini ifadə edir, 3 dəqiqəyə ifadə edir, və biz 2-3 dəqiqəni qoymuruq, 5 dəqiqəyə dək öz fikirlərini ifadə eləsinlər. Başqa bir təklif varsa bundan əlaqədar yoxdursa, biz bu məsələ ilə əlaqədar bu reglamenti mən səsə qoyurum. Kim reglamentin bu şəkildə seçilməsinə razıdırsa, xahiş edirəm səsini versin. Yekdilliklə əleyhinə olan, bir tərəf qalan yoxdur. Deməli, reglamentimizdə müəyyənləşdirdik. Bizim iştirakçıları qurultay özü üçün davam elətdirir. Birində gündəlikdə duran məsələlərin dinlənilməsinə başlayacaq. Birinci gündəlikdə duran məsələ üzrə məruzəçi Mütəllim Rəhimliyə söz verilir. Ədalət Partiyasının 9-cu qurultayına hazırlıq üzrə Təşkilat Komitəsinin sədri. Buyurun Mütəllim Rəhim. Söz sizin. Çox sağ olun, Rahim müəllim. Hörmətli qurultay nümayəndələri, əziz ədalətçilər, dəyərli qonaqlar. Sizləri Ədalət Partiyasının 9-cu qurultayında salamlamaqdan olduqca məmnunluq. İlkin olaraq onu qeyd etmək istəyirəm ki, Ədalət Partiyasının qurucusu və lideri İlyas İsmayılovun vəfatından sonra partiyamızda bir boşluq mühiti yaranmışdır. Bu vəziyyət təbiidir və hər bir liderin yoxluğu özündən sonra müəyyən təlatümlər yaradır. İlyas müəllimin dünyasının dəyişməsindən istifadə edilərək partiya daxilində taktiki siyasi orientasiyada fərqli mövqe tutanlar öz iddialarını gerçəkləşdirmək fürsətləri əldə etmişdirlər. Məlumdur ki, yetkin siyasi partiya daxilində bu cür siyasi qruplaşmaların olması normal bir haldır. Lakin onların fəaliyyəti heç bir halda partiya nizamnaməsini pozmamalı, əxlaq qaydalarını, etik münasibətləri zədələməməlidir. Təəssüf ki, bizim partiyada olan bu arzu olunmaz vəziyyət daxili münasibətlərə də mənfi təsir göstərdi. Nəticədə İlyas İsmayılovun formalaşdırdığı siyasi xəttin tərəfdarı olan çoxsaylı partiya üzvləri fəal şəkildə həmin qrupun hərəkətlərini təqdir etmədiklərini ortaya qoydular və onlara qarşı ciddi müqavimət göstərdilər. Bu zaman mərhum sədrimiz İlyas İsmayılovun bizə miras qoyduğu əxlaqa və milli mənəvi dəyərlərimizə söykənən və partiya nizamnaməsinə əsaslanan partiya daxili münasibətlər hər zaman gözlənilmişdir. Lakin təəssüf ki, həmin 5 nəfər bəyanat verərək Ədalət Partiyasının sıralarını tərk etdi. İlyas İsmayılovun yoxluğundan sonra ədalətçilər bir neçə məsələdə prinsipial mövqe, əzimkarlıq və siyasi iradə nümayiş etdirdilər ki, bu da partiyanın yaxşı gələcəyinə inamı artırır. Birincisi, Ədalət Partiyasının sadiqliklərini sübut etdilər. İkincisi, partiya maraqlarının şəxsi maraqlarından xeyli yüksəkdə dayandığını göstərdilər. Üçüncüsü, partiyanın varlığına təhlükə zamanında birlik nümayiş etdirmək imkanına malik olduqlarını təsdiq elədilər. Dördüncüsü, siyasi
kombinasiyaların kifayət qədər təhlil edə bildiklərinə görə aldanmadılar. Əksinə, oyun oynayanlara qarşı tutarlı cavab verdilər. İlyas İsmayılovun vəfatından sonra Ədalət Partiyasını istəməyənlər onun dağılacağı, fəaliyyətini dayandıracağı, ləğv ediləcəyi haqqında çox sayılı şayələr yaymağa başladılar. Bizim partiyamızı istəməyənlər İlyas İsmayılovun əvəz edilə bilməyəcəyini əsas gətirərək özlərinin heç bir məntiqə, qaydaya, əxlaqa sığışmayan düşüncələrinə bəraət qazandırmağa çalışırdılar. Bu adamlar unudurdular ki, ədalətçilərin İlyas İsmayılovu əvəz etmək kimi bir istək və fəaliyyətləri yoxdur. Çünki dünyada hər bir insan əvəz edilməzdir. Lakin İlyas İsmayılovdan sonra Ədalət Partiyasına rəhbərlik edə biləcək xeyli sayda üzvlərimiz var və onların formalaşmasında İlyas müəllimin müstəsna xidmətləri olub. Bütün bunlar isə partiyamızın zənginliyindən xəbər verir. Ötən bir ay müddətində partiyanın idarə olunmasında qurultaya hazırlıq üzrə Təşkilat Komitəsi partiya daxili ənənələrə sadiqlik nümayiş etdirmişdir. 9-cu qurultaya hazırlıq üzrə Təşkilat Komitəsi aprelin 19-unda 9 nəfər heyətdən ibarət yaradılmışdır. Bu müddət ərzində 10 iclas keçirmiş və qurultaya hazırlıqla bağlı məsələləri həll etmiş, partiyanı ləkələməyə çalışan bütün tərəflərə layiqli cavab vermişdir. Fəaliyyətimiz dövründə rayon təşkilatlarının sədrlərinin təmsil olduğu WhatsApp qrupu yaradılaraq, baş verən hadisələr operativ olaraq birgə müzakirə edilmişdir. Təşkilat Komitəsi mediada müvafiq təbliğat kampaniyasını təşkil etmiş, ölkə mediasının diqqət mərkəzinə düşən bir mətbuat konferansı keçirmişdir. Təşkilat Komitəsinin üzvlərinin dəstəyi ilə 56 rayon təşkilatından 54-də konferanslar keçirilmiş, qurultaya nümayəndələr seçilmişdir. Sizlərin qarşısında Təşkilat Komitəsinin üzvləri Rahim Nuriyev, Çingiz Abbasov, İshak Hacıyev, Elman Bağırov, Məhərrəm Mustafa, Avtandil Məmmədov, Şaban Motuxov, Abbas Ümbətliyə, eyni zamanda partiya funksionerlərindən Eldəniz Xəlilov, Müşfiq Ələkbərov, Aydın Abbasbəyli, Rafiq Əsədov, Məcid Məmmədov, İlşad Qafarov, İlxan Zeynalov, Rüstəm Vəliyevə göstərdikləri qətiyyətə, cəsarətə və əzimkarlığa görə təşəkkür edirəm. Ədalət Partiyası artıq bütün gərginlikləri, çəkişmələri arxada qoyub. Partiyamız köhnəlmiş və ona ziyan vura biləcək hər cür nüansları inkar etməkdədir. İnkar bütün inkişaf prosesində labüd və qanuna uyğun zərurətdir. Bu inkar partiyamızın inkişafının sonraki gedişi üçün əlverişli şərait yaradacaq. İnkar prosesində inkişaf üçün qeyri-ümid verici, köhnəlmiş, hadisənin sonraki inkişafını ləngidən tərəflər, hadisələr sıradan çıxır. Eyni zamanda köhnədə olan bütün müsbət cəhətlər saxlanılır. Biz inkişafın bu mərhələsini yaşadıq və artıq yeni inkişaf pilləsinə qədəm qoyduq. Silkələndik, durulduq, yeniləndik və təzələndik. Bununla da demək olar ki, Ədalət Partiyası dünyada baş verən yeni çağırışlara adekvat cavab verə biləcək bir durumda siyasi fəaliyyətini davam etdirmək əzmindədir. Hörmətli qurultay iştirakçıları, ölkəmizdə 2020-ci il 44 günlük müharibədən sonra yeni münasibətlər sistemi formalaşmış, çağırışlar meydana çıxmışdır. 2023-cü il sentyabrın 19-unda 23 saatlıq antiterror əməliyyatı nəticəsində Azərbaycan Respublikası müstəqilliyini bərpa edildiyindən sonra ilk dəfə suverenliyinə qovuşmuşdur. 30 ildən artıq bir müddətdə ölkəmizi inkişaf etməyə qoymayan, ağır yük kimi çiyinlərimizdə daşıdığımız Qarabağ problemi nəhayət ki, ordumuzun gücü sayəsində özünün ədalətli həllini tapmışdır. Problemin həllində ölkəmizdə formalaşmış milli birlik mühiti əhəmiyyətli təsir göstərdi. İqtidar, müxalifət və bütövlükdə cəmiyyət eyni hədəf uğrunda vahid mövqedən çıxış etməyi bacardı. Ədalət Partiyası da bu prosesdə daim milli maraqlarımızın keşiyində dayanmışdır. Artıq Azərbaycan Respublikası özünün ərazi bütövlüyü problemləri ilə məşğul olmaq məcburiyyətindən azad olub və regional güc olaraq çıxış etməkdədir. Bu həm də onun geosiyasi mövqeyindən və zəngin enerji resurslarına sahib olması ilə bağlıdır. Nəzərə almaq lazımdır ki, 21-ci əsrdə qlobal siyasi, iqtisadi və təhlükəsizlik sistemində baş verən dərin dəyişikliklər yeni dünya düzəni anlayışını gündəmə gətirmişdir. Bu anlayış əsasən Amerika Birləşmiş Ştatlarının dominant mövqeyinin zəifləməsi, çoxqütblüyün yüksəlişi, yeni texnologiyaların təsiri və regional güclərin rolunun artımı ilə əlaqədardır.
Belə ki, ABŞ və Qərb blokunun nüfuzunun nisbi azalması, Çin, Rusiya, Hindistan, Türkiyə, İran kimi dövlətlərin beynəlxalq münasibətlərdə təsirinin artması, NATO, Avropa Birliyi, BMT kimi qurumların rolunun yenidən müzakirə olunması yeni dünya düzəninin əsas xüsusiyyətlərindən hesab olunur. Süni intellekt, kiber müharibə, kosmik texnologiyalar və rəqəmsal iqtisadiyyatın geosiyasətə təsiri, yumuşaq gücün əhəmiyyətinin artması texnoloji informasiya müharibələrini doğurmuşdur. Yaşıl enerjiyə keçid və neft qazın təsirinin nisbi azalması, regional ticarət bloklarının güclənməsi, ABŞ dollarına alternativ valyuta sistemlərinin yaranması, enerji və iqtisadi dəyişikliklər kimi xüsusiyyətləri meydana çıxarmışdır. Ənənəvi müharibələrdən hibrid müharibələrine keçid, terrorizm, miqrasiya və iqlim dəyişikliyi kimi transsərhəd problemlər təhlükəsizlik paradigmalarının dəyişməsini şərtləndirmişdir. Azərbaycan, Türkiyə, Pakistan kimi ölkələrin yeni strategiyaları, Rusiya-Çin yaxınlaşması və Avrasiyaçılıq ideyalarının meydana çıxması ilə regional ittifaqların artımı müşahidə olunmaqdadır. Yeni dünya düzənində Azərbaycan balanslaşdırılmış xarici siyasət qurmalıdır. Enerji və nəqliyyat dəhlizləri vasitəsilə geostrateji əhəmiyyətini qorumalıdır. Hərbi və texnoloji inkişafla investisiya etməlidir. Türk dünyası ilə inteqrasiya və beynəlxalq hüquq platformalarında aktiv diplomatiya yürütməlidir. Çünki yeni dünya düzəni qeyri-sabit, çox qütblü və rəqabətli mühitdir. Azərbaycan üçün əlavə vəzifə öz suverenliyini qoruyaraq dinamik dünyada maraqlarını effektiv təmsil etməkdir. Belə ki, Azərbaycan öz suverenliyini və ərazi bütövlüyünü qorumaq üçün güclü dövlətçilik siyasəti yürütməlidir. Heç bir beynəlxalq təşkilat və ya qüvvələrin daxili işlərinə qarışmasına icazə verilməməlidir. Türkiyə və Mərkəzi Asiya ölkələri ilə strateji tərəfdaşlığı gücləndirmək məqsədi ilə Türk dünyası ilə inteqrasiya prosesini davam etdirməliyik. Cənub qaz dəhlizi və orta dəhliz kimi layihələr vasitəsilə Avropanın enerji təhlükəsizliyində rolunu gücləndirməli, Zəngəzur dəhlizi və regional nəqliyyat və ticarət əlaqələrini diversifikasiya etməklə enerji və nəqliyyat diplomatiyasının artırılmasına nail olmalıdır. Ermənistanla sülh müqaviləsinin imzalanması üçün diplomatik təşəbbüsləri dəstəkləməklə yanaşı, hərbi potensialının davamlı modernləşdirilməsi, kiber təhlükəsizlik və asimetrik təhdidlərə qarşı mübarizə sahəsində gördüyü işlərdə təhlükəsizlik strategiyasının modernləşdirilməsini həyata keçirməlidir. Qeyri-neft sektorunun inkişafı, xarici investisiyaların cəlb edilməsi, smart city və yaşıl enerji layihələri ilə iqtisadi inkişaf və texnoloji innovasiyaları dəstəkləməlidir. Azərbaycan yeni dünyada realist pragmatizm siyasəti yeritməli, həm regional lider kimi mövqeyini gücləndirməli, həm də qlobal proseslərdə maraqlarını effektiv təmsil etməlidir. Əsas prioritetlər suverenlik, təhlükəsizlik, iqtisadi rifah və beynəlxalq əməkdaşlıq olmalıdır. Ədalət Partiyası gələcək fəaliyyətində bütün bunları nəzərə alaraq özünün siyasi fəaliyyətini qurmalı, ideoloji baxışlarına uyğun olaraq inkişafını təmin etməlidir. Hörmətli qurultay nümayəndələri, son illərdə Azərbaycanda sosial-iqtisadi bərabərsizliyin artması, gənclərin siyasətdə çatışmazlığı və ənənəvi mərkəzçi siyasətlərin sosial problemlərə cavab verməkdə çətinlik çəkməsi Ədalət Partiyası kimi aktorlar üçün yeni siyasi ideoloji fəallığı zəruridir. Biz yeni dövrdə məhz belə çağırışlara cavab verərək ölkənin siyasi müstəvisində güclü bir partiyaya çevrilməliyik. Ədalət Partiyası yarandığından bəri sosial ədalət, iqtisadi bərabərlik və demokratik idarə etmə prinsipləri əsasında fəaliyyət göstərmişdir. Partiyanın gələcək inkişafında sol mərkəzçi ideologiyanın daha açıq şəkildə formalaşdırılması, onun siyasi dairəsini genişləndirə bilər. Ədalət Partiyası indiyədək fəaliyyətində dövlətimizi və cəmiyyətimizi narahat edən bütün məsələlərlə bağlı ciddi münasibət sərgiləmişdir. Həm qanunvericilik sisteminin təkmilləşdirilməsi, həm idarəçiliyin keyfiyyətinin artırılması, cəmiyyətin narazı salan halların qarşısının alınması məqsədi ilə mütəmadi olaraq təkliflərlə çıxış etmişdir. Bundan sonra da ənənəsinə sadiq qalacaq. Ədalət Partiyası aşağıdakı əsas prinsipləri öz fəaliyyətində başlıca meyar kimi əsas götürəcək. Birinci,
sosial ədalət və bərabərlik prinsipini, ictimai rifahın artırılması, yoxsulluğun azaldılması istiqamətindəki fəaliyyəti ilə cəmiyyətimizin ictimai tələbinə adekvat reaksiya verəcək. İkinci, ictimai xidmətlərin gücləndirilməsi sahəsində fəaliyyətin qurulması və təkmilləşdirilməsini təşkil etmək. Buraya əsasən pulsuz və keyfiyyətli təhsil, səhiyyə, sosial təminat xidmətlərinin şəffaf, hamıya çatan və qanun tələblərinə uyğun qurulmasının təşkili daxildir. Bu sahədə xüsusilə boşluqların aradan qaldırılması cəmiyyətimizin gələcək sağlam inkişafı baxımından olduqca əhəmiyyətlidir. Üçüncüsü, işçilərin hüquqlarının müdafiəsi istiqamətində fəaliyyət göstərmək, əmək qanunvericiliyinin islahatı, minimum əmək haqqının real tələbata adekvatlığının təmin edilməsi, iş mühitində işçinin qanunla ona verilmiş hüquqlarının diqqətdə saxlanılması. Dördüncü, korrupsiya və rüşvətxorluğa qarşı mübarizə, qanunun aliliyinin təmin olunması. Azərbaycanın hər bir vətəndaşı qanun qarşısında bərabər olmalı, dövləti və cəmiyyəti içəridən yeyən korrupsiya və rüşvətxorluğa qarşı birgə mübarizə aparmalıdır. Beşinci, siyasi institutlaşmanı dəstəkləmək. Siyasi institutlaşma cəmiyyətdə sabitlik, nizam-intizam və davamlı inkişafı təmin edir. Altıncı, ekoloji davamlılıq sayəsində inkişaf etmiş ölkələrin təcrübələrindən yararlanmaqla Azərbaycan xalqının gələcəyini qarantiya alınmasını təmin etmək. Buraya yaşıl iqtisadiyyatın dəstəklənməsi, ətraf mühitin qorunması, yaşıl düşüncənin inkişaf etdirilməsi daxildir. Bu prinsiplər Ədalət Partiyasının mövcud proqramı ilə uyğun gəlir və partiyanın daha geniş seçici kütləsinin dəstəyini qazanmasını şərtləndirə bilər. Hörmətli qurultay nümayəndələri, Ədalət Partiyası öz fəaliyyətində potensial çətinliklər və risklərlə də qarşılaşmaqdadır. Buraya ideoloji uyğunsuzluq, iqtisadi liberalizm tərəfdarlarının narazılığı, rəqib partiyalarla rəqabət, media və nüfuz mərkəzlərinin təzyiqi daxildir. Lakin bütün bunlar Ədalət Partiyasını zəiflədə bilməz. Digər oxşar ideoloji platformaya malik siyasi partiyalarla əməkdaşlığın yaradılması, lazım gələrsə seçki ittifaqlarının qurulması ilə Ədalət Partiyasının öz hədəflərinə çatmasına nail olmaq mümkündür. Partiyamızın mövcud sosial-iqtisadi problemlərə effektiv cavab vermək və gənc seçici kütləsinin dəstəyini qazanmaq üçün gələcək fəaliyyətində hər zaman uğura aparan yolu seçəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. İştirakçıları, biz bu məruzələri hər birisini müzakirə edəcəyik, qiymətləndirmə aparacağıq. İkinci məruzəsimiz gündəlikdə duran Mərkəzi Nəzarət Təftiş Komissiyasının hesabatıdır ki, bunu da Çingiz bəy Abbasov təqdim edəcək. Buyurun Çingiz bəy, söz sizindir. Hörmətli sədalət, hörmətli qonaqlar, çox hörmətli bizim nümayəndələr, qurultay nümayəndələri, hamımızı təbrik edirəm bugünkü qurultay münasibəti ilə. Ədalət Partiyasının 9-cu qurultayına, yəni 8-ci qurultayla 9-cu qurultay arasında olan hesabat dövrünün hesabatı hazırlanıb sizin müzakirənizə təqdim edirəm. Deməli, Ədalət Partiyası sərbəst, hüquqi bir təşkilatdır, özünün möhrü, ştampı, blankı, əmlakı, respa banklarında hesabı, vəsaiti, pul vəsaiti, əmlak vəsaiti olmaqla hüquqi şəxs sayılır. Ədalət Partiyasının dövlət qeydiyyatından keçirilməsi ən axırıncı dəfə 21 dekabr 2023-cü tarixində qeydiyyata alınmışdı 2-ci redaksiyada. Deməli, vergi ödəyicisi kimi 12 iyul 2006-cı tarixdə qeydiyyata alınmışdır və 15-2079-98-11 sayılı vön verilmiştir. Ədalət Partiyası Kapital Bank'da Bakı şəhəri Nizami filalında özünün hesablaşma hesabı uzunluğunun axırıncı 31-14 sayılı hesablanma hesabı ilə fəaliyyət göstərmişdir hal-hazırda. Deməli, yarandığı tarixdən. Xarici valyuta hesabı yoxdur.
Hesabat günü hesaplaşma hesabında pul qalığı 1 manat 15 qəpiyə azini təşkil etmişdir. Bank şekli vardı. Deməli, burada onun nömrəsi 22.57'den 22.75'e kadar istifade olunmuştur 2 çek ve ləğv edilmiştir bir ədəd çek. Ədalət Partiyasının 56 rayon təşkilatını əhatə edir. Üzvlərinin sayı 5452 nəfərdir. Partiyanın 14.03.21-ci tarixdən 01.05.20-ci tarixə maliyyə göstəriciləri aşağıdakilərdən ibarət olmuşdur. 1 yanvar 2021-ci tarixdən 31 dekabr 2021-ci tarixə dək mədaxil aşağıdakı kimi olmuşdur. Dövlət büdcəsindən vəsait daxil olmamışdır. Üzvlük haqqı üzvlərdən toplanılmamışdır. Təsisçi tərəfindən, partiyanın təsisçi tərəfindən 1463 manat 97 qəpik maliyyə qoyuluşu qoyulmuşdur. Deməli, məxaric hissəsi il ərzində siyasi partiyanın saxlanması, informasiya təminatına çəkilən xərclər, icarə haqqı, təsərrüfat xərclərinə çəkilən mobil rabitə xərcləri və digər xərclər 1463 manat təşkil etmişdir. 1 yanvar 2022-ci tarixdən 31 dekabr 2022-ci tarixə dək yenə mədaxil, dövlət büdcəsindən mədaxil yoxdur, üzvlük haqqı yığılmamışdır. İcarə təsisçi tərəfindən 2297 manat 05 qəpik mədaxil olmuşdur. Məxaric də həmin məbləğdə məxaric olmuşdur. Yuxarıda sadaladığım deməli maddələr üzrə il ərzində siyasi partiyanın saxlanmasına və informasiya xərclərə çəkilən xərclər 23-cü ildə 2023 manat təşkil etmişdir. 1 yanvar 2024-cü tarixdən 31 dekabr 2024-cü tarixə qədər mədaxil aşağıdakı kimi olmuşdur. İyanədən 1485 manat 35 qəpik bu 10 ay ərzində, daha doğrusu 11 ayın birinə kimi. Bildiyiniz kimi 2024-cü ildə Ali Məclisə deməli seçkilər keçirilmişdi və o seçkilərdən yekununda əvvəllər deməli siyasi partiyaların Ali Milli Məclisdə təmsil olunan nümayəndələrinə dövlət maliyyələşməsi verilirdi. Amma kim ki orada təmsil olunmurdu, onlara maliyyələşmə verilmirdi. Amma sentyabr 2024-cü ildə dövlət tərəfindən hansı ki orada bunların nümayəndələri iştirak eləmir Milli Məclisdə, onlara da maliyyələşmə ayrıldı. Və Ədalət Partiyasına 4-cü ildə 3495 manat vəsait verilmişdi. İyanə ilə birlikdə 4981 manat təşkil etmişdi 24-cü ildə mədaxil. Məxaric də eyni ilə deməli seçkili orqanlarda ələgələ seçkiləri olmuşdu bildiyiniz kimi 4-cü ildə. Həmin bu seçkilərə çəkilən xərcləri, icarə xərcləri, rabitə xərcləri eyni ilə 4981 manat təşkil etmişdir. 1 yanvar 2025-ci tarixdən, yəni 1 may tarixə qədər dövlət tərəfindən büdcədən 1012 manat maliyyələşmə verilmişdir. Bu, həmin maliyyələşmə icarə haqqı, rabitə haqqı xərclərinə xərclənmişdir. Bir şeydən nəzərinizə çatdırım ki, Mərkəzi Seçki Komissiyası tövsiyə edir ki, bütün siyasi partiyalar ancaq köçürmə yolu ilə, dövlət bankının deməli köçürməsi yolu ilə fəaliyyət göstərə bilər. Ona daxil olan təsərrüflərdir. Deməli, Mərkəzi Nəzarət Komitəsi təklif edir. Yeni seçiləcək rəhbərliyə təklifimiz budur ki, partiyanın simeta layihəsi tutulsun, ora nümayəndəlik yarısı mütləq maliyyə üzrə, deməli biz mühasib deyilik, baş mühasib təyin edilsin, aparat rəhbəri təyin edilsin, ştat cədvəlinə uyğun olaraq
komissiya sədrləri mütləq orada özlərindən yer alsın və bu deməli bu dediyim sadaladığım layihəsi təqdim olunsun Azərbaycan Ədliyyə Nazirliyinə və Mərkəzi Seçki Komissiyasına. Mənim təklifim bu qədər. Diqqətinizə görə sağ olun. Teşekkür ederim. Çok sevinçliyim. Hörmətli qurultay iştirakçıları, mən xahiş edirəm mandat komissiyasını dəvət edin oradan. Mandat komissiyasına söz verilir. Onlar bizim qurultayda iştirak edən nümayəndələrin səlahiyyətli olub, nə qədərinin səlahiyyətsiz olması barədə məlumat versinlər. Xahiş edirəm. Buyurun, Elman bəy. Ədalət Partiyasının 56 rayon təşkilatının 54 təşkilat nümayəndə seçilib göndərmişdir. 54 təşkilatdan 108 nəfər, bundan əlavə 9 nəfər partiya qurultayının təşkilat komitəsi var ki, onların da iştirak hüququ var. Deməli, 117 nəfər qurultayda iştirak etməli nümayəndədən 117 nəfər hər hamısı iştirak edir. Deməli, qurultay səlahiyyətlidir. Mən xahiş edirəm qurultay iştirakçıları öz səlahiyyətlərini bir daha mandat komissiyasının verdiği məlumatı təsdiq eləsinlər. Kim lehinədir, əlin qaldırsın. Qurultayımız səlahiyyətlidir və qurultayımız biz o siyahını tam dəqiqləşdirə bilmədik. Amma mən istərdim elə o başdan başlayaq. Yox, çıxış üçün yox. Mütəllim onları təqdim eləsin ki, bir tərəfdən onları təqdim eləyək. Yox, mən də söz verək. Birinci Elçin müəllimdən başlayaq, millət vəkilimizdən. Buyursun, Elçin bəy. Buyurun, Elçin Mirzəbəyli, Milli Məclisin deputatıdır. Buyurun, Elçin bəy. Hüquq və Demokratiya Partiyasının müavini. Hər vaxtınız xeyir, hər birinizi salamlayıram. Təbii ki, qurultayın proseduru daxilində çıxış etmək və konkret hansısa bir məsələyə münasibət bildirmək əslində qurultay iştirakçılarının iradəsinə təsir kimi qiymətləndirə bilər. O baxımdan da mən qısaca sadəcə həm Ədalət Partiyası, həm də Dövlət Azərbaycan siyasi sistemi haqqında öz mülayizələrini görüşəcəyim. Hörmətli müəllim öz çıxışında qeyd etdi, 2020-ci ildə başlayan proseslə bağlı. Mən biraz da əvvələ gedərək prosesin 2019-cu ildən etibarən başladığını və Azərbaycanda yeni siyasi münasibətlər sisteminin qurulması istiqamətində ciddi addımlar atıldığını xüsusi olaraq vurgulamaq istəyərdim. Məhz ondan başlayaraq ölkəmizin tarixində ilk dəfə bizim milli hədəflərimizə doğru addımladığımız yolda cüzi istisnalar olmaqla, yəni xarici təsir agentləri istisna olmaq şərti ilə Azərbaycanın milli düşərgəsində ideoloji baxış bucağından asılı olmayaraq bütün siyasi partiyaların faktiki olaraq vahid bir mövqedən çıxış etdiyini və beləliklə də Azərbaycan siyasi səhnəsi üçün milli qırmızı xətlərin müəyyənləşdirdiyini xüsusi olaraq qeyd etmək istəyirəm. Və təbii ki, bu hadisə bizim zəfərimizlə bərabər, əldə etdiyimiz qələbə ilə bərabər, eyni zamanda Azərbaycanda siyasi düşüncə tərzinin formalaşmasına mühüm töhfə verən bir addımlar kimi qiymətləndirilməlidir. Təbii ki, bugün bu qurultayda şəxsən tanıdığım və sayğı duyduğum, böyük hörmət bəslədiyim və qısaca bir ekskursiyadım vaxtilə Azərbaycandan kənarda təhsil alan, xüsusilə Sankt-Peterburqda təhsil alan tələbə və aspirantların təhsillərinin davam etdirilməsində istəyinin sübutundan sonraki qısa bir zaman kəsiyində şəxsi nüfuzundan deməli istifadə edən Ədalət Partiyasının qurucusu, hörmətli və şəxsiyyətini hələ də sayğı duyduğum, ona görə bir canlı insan qarşısında dayanırmış kimi qeyd etdiyim İlyas müəllimi sayğı ilə anıram və o deməli, tələbələrin və aspirantların içərisində həm də mən olduğum üçün. Baxımdan düşünürəm ki,
İlyas müəllimin qoyduğu irs, qoyduğu ənənələr Ədalət Partiyasının bundan sonra fəaliyyətin davam etdirilməsində də müstəsna rol oynayacaq. O siyasi xətt ki, sizin tərəfinizdən müəyyənləşdiriləcək. O siyasi xətt təbii ki, Azərbaycanda çox partiyalı siyasi sistemin inkişafına öz töhfəsini verəcək. Qurultayın işinə və gələcək rəhbərliyi uğurlar diləyirəm. Bu məmləkət, bu ölkə bizim hamımızındır. Necə ki, vaxtilə önəmli bir zaman kəsiyində bir arada olduğumuz kimi həm 44 günlük müharibədə, həm antiterror əməliyyatları çərçivəsində, həm də daha sonra Azərbaycana qarşı həyata keçirilən haqsız təzyiqlərə münasibətdə sərgilədiyimiz mövqedə bir yerdə olmuşdur. Bundan sonra da təbii ki, siyasi rəqabət detalları, prinsipləri öz yerində qalmaqla milli hədəflərimiz naminə bir yumruq kimi birləşəcəyik. Uğurlar diləyirəm, var olun. Akif Bey ile iştirak edeyim. Akif Bey Navrat. Buyurun, söz sizindir. Sədalət, hörmətli qurultay nümayəndələri, qonaqlar, dostlar. Hər birinizi salamlayıram, təbrik edirəm sizin gözəl qurultayınızı. Və zala baxıram, gözəl, çox tanış olan gördüyümüz sifətlərdir, simalardır. Xeyirli uğurlu olsun inşallah. Qurultayınız üçün, partiyanız üçün xeyirli uğurlu olsun, millətimiz üçün, dövlətimiz üçün xeyirli uğurlu olsun. İlyas müəllimin adı ilə bağlıdır bu partiya. Yəni, İlyas müəllim anmamaq mümkün deyil. İlyas müəllim təkcə partiyanın üçün yox, Azərbaycanın bütün siyasi mühitində, ictimai mühitində özünə məxsus, ləyaqətli yer tutan bir insandır. Ən müxtəlif situasiya, ən azından 30-35 il ərzində ən müxtəlif situasiyalarda ictimai xəttdən, siyasi xəttdən Qarabazar təşkilatı olaraq müxtəlif qurumlar yaranırdı, siyasi birliklər yaranırdı, milli müqavimət hərəkatı yarandı. Onların hamısının içərisində biz İlyas müəllimin böyüklüyünü, ağsaqqallığını, əqidəli bir insan olduğunu görmüşük. Siz də onun xatirəsini əziz tutursunuz, bugün burada toplaşan insanlar İlyas müəllimin xarakterine, xasiyyətinə uyğun olaraq xəttin davam etdirəcəklər inşallah. Elə qurultayınızın başlanğıcında da mən istərdim ki, İlyas müəllimin dəqiqliyi siz davam etdirirsiniz. Qurultay vaxtında başlamışdır. Çox nadir hallarda bizdə hansısa icras, hansısa qurultay vaxtında başlayır. Ben de biraz gelişmiştim. O əksəriyyət karakterine uygun olarak tam fikirləşmir, yarım saate başlayacaktı yəqin. Çok güzel. Ve o xəttə davam etdirilsin inşallah. Bir məsələ də var ki, Azərbaycanda çok hoşa gəlməyən bir ənənə yaranmışdı. Partiyanın sədri, hansı təşkilatın sədri həyatdan gedəndən sonra, ya kənara çəkiləndən sonra həmin qurum partiya dayandırırdı fəaliyyətini. Yani şükürler olsun ki, bu kadar insan bir yerde o xətti davam etdirir və sizin liderləriniz var. Hörmətli mütəllim müəllimə qeyd elədi ki, bu İlyas müəllimin xidmətidir ki, özündən sonra bu liderləri yetişdiribdir ki, o liderlər onun fəaliyyətini partiyanın davam etdirəcəklər. Vacib bir məsələdir. Sizə uğurlar arzulayıram. Yəni, hörmətli Elçin bəy də dedi ki, bir tərəf kimi çıxış eləmək istəmirik. İstədiyimiz odur ki, bu partiya sağlam olsun. Partiya bugün Azərbaycanda gedən sağlam partiyalaşma prosesi içərisində olduğunu arzularımız bundan ibarətdir və seçim də sizindir. Kim siz seçəcəksiniz, rəhbərlə seçəcəksinizsə biz də onlarla bir yerdə bir yol davam etdirməyə hazırıq. Burada mütəllim müəllim dedi, sizin kursunuzu dedi, sol mərkəzçi bizim partiyanın, Azad Vətən Partiyasında rəsmi kursu proqramımızda sol mərkəzçi şəkildə formalaşdırıldı. Yəni sol əsas bizim solluq ondan ibarətdir ki, bütün sosial problem bizim diqqət mərkəzimizdədir, insanların problemləri, sosial ədalət. Amma dövlətin maraqları ortaya gələndə mərkəzçi prinsip ortaya çıxır ki, biz dövlətçilik mövqeyindən çıxırmaq. Hesab verir ki, düzgün və Azərbaycan üçün lazım olan, vacib olan bu dönemdə bir xətdir və artıq yəqin ki, partiyaların içərisində o sahədə bir bloklaşma da getməlidir. Kimlər sol mərkəzçidir, kimlər sağ mərkəzçidir, kimlər hansı yöndədir. O istiqamətdə mən hesab edirəm ki, bizim partiyalarımız arasında yaxşı bir əməkdaşlıq olacaq, bir qruplaşma olacaq ki, bir yerdə müəyyən məsələləri həll edək. Mən sizə uğurlar arzulayıram. İşləriniz avan olsun, xeyirli olsun. Çox sağ olun, təşəkkür ederim. Azərbaycan Milli İstiqlal Partiyasının nümayəndəsi Rəşad Bayramov iştirak edir. Söz
Və indi buyurun Rəşad. Hörmətli sədarət, hörmətli qurultay nümayəndələri, ilk öncə hər birinizi həm öz adımdan, həm də Milli İstiqlal Partiyasının sədri Arzuxan bəy adından təbrik edirəm. Arzuxan bəy hal-hazırda ölkədə olmadığı üçün qurultayda iştirak edə bilmədi. Onun salamlarını çatdırıram sizə. Bugün öz 9-cu qurultayını keçirən Ədalət Partiyası təbii ki, yeni bir dövrə qədəm qoyur. İlyas müəllimin yoxluğunda bu məsuliyyəti daşımaq təbii ki, çətin olacaq. Çünki İlyas bəy təkcə Ədalət Partiyası daxilində deyil, eləcə də cəmiyyətdə bir mənalı şəkildə qəbul olunan və hər kəs tərəfindən hörmət olunan bir şəxsiyyət idi. Amma mən tamamilə əminəm ki, sizlər onun təməlini qoyduğu, qurucusu olduğu partiyanın bundan sonra da fəaliyyətini davam etdirməsi və layiqincə davam etdirməsi üçün əlinizdən gələn bütün işləri görəcəksiniz və bu məsuliyyəti layiqincə daşıyacaqsınız. İlyas müəllimin Azərbaycan Milli İstiqlal Partiyasının, yəni ilk dövlət qeydiyyatından keçən siyasi partiyanın qeydə alınmasında müstəsna xidmətləri olub və bugün də bizim partiyanın bir nömrəli şəhadətnaməsində məhz İlyas müəllimin imzası dayanır. O zaman Ədliyyə Naziri vəzifələrini icra edirdi İlyas bəy. Təbii ki, yeni və mühüm bir dövrdür. Təbii ki, sınaqlar olacaq, təbii ki, çətinliklər olacaq. Amma mən tamamilə əminəm ki, bugün buzalda oturanlar, Ədalət Partiyasının qeyd olunan rayon təşkilatlarında təmsil olunan insanlar və eləcə də yeni seçiləcək şəxslər və yeni formalaşacaq seçkili qurumlar bu vəzifənin öhdəsindən kifayət qədər layiqli şəkildə gələcəklər. Hər birinizə uğurlar arzuluyur və qüdrətli, güclü Azərbaycan uğrunda mübarizədə, fəaliyyətinizdə daha da irəli getməyə arzuluyur. Təşəkkürlər. Çox sağ olun. Hörmətli xanımlar və bəylər, hörmətli ədalətçilər, sizi növbəti qrupların münasibəsində təbrik edirəm. Vətəndaş Həmrəylik Partiyasının və partiyamızın lideri Sabir Candalanının salamlarını çatdırıram sizə. Ədalət Partiyası Vətəndaş Həmrəylik Partiyasının doğma siyasi təşkilatlardan biridir. Biz 2 dönəm, 2 seçki bir yerdə, bir blokda seçkilərə qatılmışıq. Demək olar Ədalət Partiyasının bir çox funksionerlərindən bir yerdə işləmişik. Ədalət Partiyası Azərbaycanın ən layiqətli, ən böyük şəxsiyyətlərindən biri olan İlyas İsmayılovun sizə əmanət qoyulub getdiyi partiyadır. Və mən inanıram ki, İlyas İsmayılovun ideyaları da, onun nəzərdə tutduğu Azərbaycanda sizin timsalınızda davam edəcək və özünüzə uyğun Ədalət Partiyasının ideoloji siyasi xəttinə uyğun yeni rəhbərlik seçəcəksiniz və biz də Vətəndaş Həmrəylik Partiyası olaraq hər zaman sizinlə bir yerdə əməkdaşlıq etməyə hazırıq. Sizə hər birinizə uğurlar. Hörmətli sədarət, hörmətli qurultay nümayəndələri, mən də şəxsən öz adımdan və Ümid Partiyasının sədri Cənab İqbal Azərbaycan adından sizin bu möhtərəm tədbirinizi təbrik edirəm və salam verirəm. İqbal bəy adından da salam, uğurlar arzulayıram. Sözsüz ki, Azərbaycanda siyasi partiyaların formalaşması bir lider ətrafında olub həmişə. Sizin də partiyanın lideri İlyas bəyə rəhmətlə anırıq. Şəxsən tanıdığımız İlyas bəylə münasibətlərimiz olan bir şəxs idi. Təkcə İlyas bəy deyil, digər partiyanın rəhbərində olan şəxslərlə də şəxsi əlaqələrimiz, münasibətlərimiz olub. Hər birinizə uğurlar arzulayırıq bu möhtərəm işdə və əminəm ki, İlyas bəy əmanəti bundan sonra da etibarlı əllərdə olacaq. Seçəcəyiniz yeni rəhbərlik, yeni sədir, İlyas bəyin qoyduğu ənənələri davam etdirəcək. Düzdür, biz sağ mərkəzçi partiya, bizim ideoloji baxımdan partiyalarımız fərqli cəhbələrdə dursa da, amma mən əminəm ki, Azərbaycan naminə, millətimizin naminə, milli məsələlərdə nəinki Ədalət Partiyası, Azərbaycanda heç bir partiyayla fikir ayrılığı olmur və olmayacaqlar. Mən əminəm ki, dövlətimiz, millətimiz naminə hansısa bir məsələdə biz bir yerdə məmnuniyyətlə ola biləcəyik. Bir daha hər birinizə uğurlar arzulayıram. Yeni seçiləcək sədirə və təşkilat üzvlərinə, rəhbərlərinə, fəaliyyətlərində uğurlar arzulayıram və ən
bu MTK sədrinin hesabatını çox diqqətlə izlədim. Arzu edirəm ki, növbəti qurultayınızın maliyyə hesabatında 1000 manatlarla yox, 100.000 manatlarla hesabatlarınızı səsləndirəsiniz. Azərbaycanda siyasi partiyaların ən böyük problemlərindən biri bu maliyyə məsələsidir və mən arzu edirəm ki, yeni bir dövr başlayır, siyasi partiyalar arasında dünyada yeni bir siyasi dövr başlayır və partiyaların əhəmiyyəti də gələcəkdə artacaq və mən çox səmimi bir arzu edirəm, inşallah bu arzunu da görərik. Təşəkkürlər bir daha hər birinizi təbrik edirəm. Hörmətli qurultayçılar, mən də sizi salamlayıram. Dəyərli qonaqları salamlayıram və sizə qurultayçılarına uğurlar arzu edirəm. Deməli, bir dəfə mən İlyas bəyimlə görüşmüşdüm, jurnalistdim, müsahibə almağa girmişdim ondan. Təsadüfən söhbətimizdə belə bir şey yarandı. Dedi ki, siz, dedi, mənim Tovuzdan qohumlarım var. Soruşdum, mən də hansı tərəfdən, təbii ki, mənə detallı cavab verdi buna. Dedi, onda siz niyə bu partiyada iştirak eləmişsiniz, niyə partiyaya gəlmişsiniz? İlyas bəyim təbii ki, bir bölgənin adamı deyildi, İlyas bəyim böyük bir şəxsiyyət idi. Bir dəfə mən efirdən səsləndirmişəm ki, İlyas bəyim bizdə əslində qandır vəzifədən çıxan şəxslər özdə hörmət qazana bilmirlər. Vəzifədə olanda o hörməti qazanılır, o da təbii ki, sübunidir. Amma ki, vəzifədən çıxandan sonra İlyas müəllim bəlkə də bir neçə şəxslərdən biri olub ki, həmişə özdə hörmət qazanıb, hörmət qoyub özdə, o da onun ədalətli və prinsipial mövqedə həmişə olduğu üçün olub. İlyas müəllim həm də ki, bizim dövlətçilik ənənələrinə sadiq olub. Bu səs işləyir, o yoxsa yox? Deməli, bizim dövlətçilik ənənələrimizə, prinsiplərlə sadiq olub. Buna görə bu partiyada hesab edirəm ki, ondan sonra da İlyas bəyimdən sonra da bu yol davam etdirəcək. Bizə bugün təbii ki, ədalətli həmrəylik lazımdır. Biz bu həmrəylik qazanmışıq, milli birliyi qazanmışıq bugünləri. Dünyada baş verən proseslər, qlobal qüvvələr nisbətində gedən savaşlar, Berjavaların öz mövqelərini möhkəmləndirməsi üçün gedən savaşlarda bugünləri bizim tipli dövlətlər təbii ki, öz daxilində milli həmrəylik qurub saxlamalıdır. Buna görə də mən hesab edirəm ki, bundan sonraki fəaliyyətinizdə də siz həmişə Azərbaycan dövlətçiliyi yolunda əslində siyasi partiyaların birinci mövqe ondan ibarətdir ki, ölkənin siyasi dayalarının möhkəmləndirməsində iştirak edəsinlər. Buna görə də bu yolda sizə mən uğurlar arzu edirəm və təbrik edirəm. Sağ olun. Hörmətli xanımlar, hörmətli bəylər, qurultay dəstəsinin hamınızı salamlayıram. Təbii ki, mən ictimai bir insan kimi bu məclisdə dostlardan birinin təhqiqi ilə iştirak edirəm. Sevinirəm ki, İlyas müəllimdən sonra bu partiya dağılmadı, əzəmətini qoruyub saxladı, belə bir məclisin qurultaya istaf edib. Qanunçuluğun bütün tələblərinə riayət edir. Qarşıda xeyli çətinliklər var, mən bilirəm. Təkcə bu partiyanın yox, ümumiyyətlə dövlətimizin, vətənimizin qarşısında xeyli çətinliklər durur. Dünyada başqa proseslər gedir. Rusiya-Ukrayna müharibəsi fövqündə dünyanın simasında dəyişiklik müddət olacaq. Əgər Rusiyanın məlumiyyəti baş verərsə dünyada hesab edirəm ki, liberalizmin qələbə çalması tamamilə öz yaxınlaşmasına davam edəcək. Biz bu istiqamətdə getməliyik. Amma bir partiya olaraq burada əyləşənlərin hər birinin yəqin ki, seçimi olub artıq. Sol mərkəzli seçim hesab edirəm ki, alışılan seçimdir. Amma bir başqa tərəfdən mən bir şey deyim ki, Azərbaycanda hər şey hüquqa tabi olmalıdır. İstər sol mərkəzçi olsun, istər sağ mərkəzçi olsun, hüquq olmayan yerdə nə sol mərkəz var, nə sağ mərkəz var. Hüquq əsas şart olmalıdır. Sizə təkcə bir fakt deyim ki, 1996-cı ildən indiki vaxta qədər Təhqiqat Torpaq Komitəsində 111-ci maddə var. 8 dəfə dəyişiblər bir maddəni ayrı-ayrı şəxslərin marağına uyğun olaraq. Həmin maddənin marağı bundan ibarətdir ki, dəniz kənarından 150 metr kənarda əvvəllər tikintişlər aparmaq olardı. Sonra onu 80 metrə saldılar, sonra onu 50 metrə saldılar, sonra indi 20 metrə saldılar. Birazdan Allah dənizin kəsinə gedəcəklər. Hüquqdan müayət olmaq lazımdır. Hüquq olmayan yerdə heç nə yoxdur. Sizə uğurlar diləyirəm. Hər birinizə vaxtınızı aldığım üçün yerində söyləyin. Sağ olun. Sədalət, hörmətli qurultay iştirakçıları, hər birisi mən də bir qeyri-hökumət təşkilatlarının rəhbərliyi kimi Dialog və İnkişaf namlı İctimai Birliyin rəhbəri kimi salamlayıram və qurultayınız çox möhtəşəm keçir, gözəl keçir.
ve uğurlu olsun. Ve buradan da bizim siyasi partilerimizin lideri olan ve Azərbaycan dövlətinin bərpasının, Azərbaycan dövlətçiliyinin bərpasında iştirak etmiş olmasında bizim böyük alimimiz Profesör İlyas Ümərova rəhmətlilikdən tanıdılan və bu natiklər qeyd etdirməndən əvvəl ki, bu partiya davam edir, dağılmadı, daha da möhtəşəm olacaq. Çünki İlyas müəllimin qoyduğu xətt, gözəl xəttdir, ədalətli xəttdir. Burada bizim məruzəçi çıxışında da qeyd etdi ki, müəllim, bizim hədəfimiz Cənab Prezidentimiz İlham Əliyev qoyduğu çıxış etdiyi yoldur. Türk dünyası bizim vahid ailəmizdir. Bu yolda irəliləmək mən bir qeyri-hökumət təşkilatlarının rəhbəri kimi sizə, ədalətçilərə arzu edirəm. Çünki bizim başqa bir yolumuz yoxdur. Türk ailəsidir, Türk dünyası ailəsidir, birliyimiz və ədalətimiz daha da bu yolda olmalıdır və qurultayın işinə bir daha uğrar arzulayıram. Gələcək seçiləcək rəhbəri ilə bir qeyri-hökumət təşkilatının rəhbəri kimi bizə işləməyə hazır. Uğur arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Dağlardan israr edən varsa, kim israr edirsə buyursun. Yaşar Sultanov. Buyurun. Ve bundan sonra bu istiqamətdə çıxışları dayandırılır. Nurəddin Ədiloğlu bundan sonra. Sonra biz məsələlərin... Hər birinizi salamlayıram. Bir vətəndaş kimi, bir Azərbaycanlı kimi xüsusi rəğbət bəslədiyim Ədalət Partiyasının bugünkü növbəti qurultayında iştirak etmək bizim üçün şərəf hesab edirəm. Mən ta uşaq vaxtından bu partiyanın qurucusu, yaradıcısı, bizim için dahi aksaqqal böyüğümüz olan İlyas müəllimin yarattığı bu möhtəşəm siyasi əsərin bu axarında iştirak eləmək sözün həqiqi mənasında çox şərəfli və qürurlu bir haldır. Bugün təbii Azərbaycan ağır təlatümlərin bugün epicentrindədir. Hamımız görürük, hamımız bilirik. Bugün çox ağır təzyiqlər altında bugün Respublikanın siyasi vəziyyətini də, siyasi mübarizəsini də digər aparıcı dünya kurumları arasındaki mövqeyini de görürük ve çok vacip bir faktör yaranır ki bugün oldukça vacip her bir kesin birliği bir ülke etrafında Azerbaycan namine, halk namine birliği ve hesap edirəm ki bu bakımdan Adalet Partiyasının siyasi kursu, onun sosyal iktisadi profili tam cevap verir ki bir kurs olarak biz bunun etrafında halk gibi bir birleşip bir ülkenin bir vahid bir siyasi kursunda iştirak ediyor. Her birimiz birliğinde. Bugün çok vacipti bizim ümumi halk birliğimiz. Her birinizi bu birliğe çağıran ve güman ile ki Adalet Partisi özünün öz dəstəxətti ile burada xüsusi töhfəsini verəcəkdir. Təbrik. Teşekkür ederim. Ben de məndən əvvəlki qonaq qismində bura dəvət olunanın sözlərinə, fikirlərinə şərik olaraq qurultay nümayəndələrinə uğur arzulayıram. Məni mübariz qardaşım dediyi kimi bura gətirən əlbəttə İlyas İsmailovun şəxsiyyətinə hörmət hissi olub ilk növbədə. Yəni mən onu həyatda elə olub ki, 2 dəfə canlı təmasda olmuşam, görüşmüşəm. İlk dəfə həmsədr olduğu dövrlərdə Hürriyyət qəzetinin redaksiyasında, sonra da Geopolitika 21-ci əsr belə bir qəzet var idi, Aydın Canlıoğlu orada redaktor, orada görüşmüşəm. Və onun müdrik xarakterinə elə ilk andan mən bələd oldum, daha doğrusu heyran qaldım. Və mənə soruşdu ki, hansı rayandansınız? Dedim, mən Masallıdan, özüm də Masallı qəzetinin redaktoruyum.
yanında 2 nəfər siyasi xadimin dayanmasına baxmayaraq dedim, bizim adımızdan, bizim cəm şəkildə dedi, mənim yox, bizim adımızdan Masalların qarşıdan gələn Novruz bayram ərəfəsi təbrik edirsiniz. O, yenə deyirəm, haqqında çəkilən filmdə də bu yaxınlarda baxmışam, o həqiqətən də uşaq böyüklə böyük idi. Mən onunla ilk andan elə bir ki, məsələn, neçə ildir mən onu tanıyırdım. Hətta elə bildim ki, lap belə gənc illərindən tanıyıram. Adama belə bir təəssürat olardı. Orada görürəm, yazılıb ki, ən böyük fəzilət ədalətdir. Həqiqətən də indi cəmiyyətimizdə həqiqət və ədalətli adam kimi görünənlər çoxdur, amma ədalətli, həqiqətli deyən adam daxilən deyirlər. İlyas müəllim həm zahirən ədalət simvoludur, həm də mənəviyyat cəhətindən. Təbii ki, onun prezident seçkiləri ərəfəsində mən çıxışı indiki kimi mənim yadımdadır, o namizədliyin vermişdi və orada əsas qabartdığı məsələlərdən biri də yerinə düşməz. Mən bu fikri deyirəm, yəni yaşımın elə dövdür ki, bu həqiqəti demək lazımdır. O dedi ki, əgər seçilsə, yəni yerlibazlıqdır, regionçuluqdur, belə faktların, korrupsiyadır, belə faktların əleyhinə olacaq. Təbii ki, baş prokuror olanda da, Ədliyyə naziri olanda da hamı bilirdi, Azərbaycanda hamı yaxşı bilirdi ki, İlyas İsmailov nə yerlibazlıq edib, nə də digər işlərlə məşğul olub. Bugün onun hesabatda da gördük ki, o partiyası bura baxmayaraq sevgisilə gələnlər var, amma partiyanın bayaqları qardaşımız yaxşı qeyd elədi. Dedi ki, yəni onun MTK-nın o şeyində dedi ki, yəni elə sunmadı ki, əslində qalanda o, yenə deyirəm, bəlkə də xarici banklarda pullar olmalı idi, yeri gələndə başqa cür xarakter olsaydı. Mən də uğur arzuluyuram, sevgi ilə, sayğı ilə, sizin partiya, İlyas müəllim sağlığında öz heykəlin insanların qəlbində ucaldan bir şəxsiyyətdir. Mən də o insanın, baxmayaraq dünyasını dəyişib, ona olan ehtiram hissindən mən bu məclisə gəlmişəm, sizə fəaliyyətinizə uğurlar olsun. Sağ olun. Təşəkkür edirik, çox sağ olun. Xoş sözlər deyən, partiyanın qurultayında iştirak edir, bizə xeyir dua verən qonaqlarımıza təşəkkür edirəm, çox sağ olsunlar. Bizi daha da ruhlandırdılar, bizə qol-qanad verdilər və bu sevgi, bu məhəbbət, bəli, Allah rəhmət eləsin mərhum İlyas müəllimin şərəfinə deyilən sözlər. Amma biz bu misiyanı davam etdirənlər bunu daha şərəflə və şövqlə davam etdirəcəyik. Ona görə də qurultay öz işini davam elətdirir. Bizdə 2 hesabat oldu. Bəli, 2 hesabat oldu. Bu hesabatlara biz dəyər verməliyik. Buyurun, buyurun, buyurun. Çok sağ olun. Teşekkür ederim. İlkin olarak ben hem de burada indi sədrlik eləsəm də, hem de bir rayon təşkilatının təmsilçisiyəm. Başlayacaq, onları qiymətləndirməli, o fəaliyyəti qiymətləndirməli. Bu qiymətləndirmə hem de bizim öz mövqeyimi bildirim. İlkin olarak ben kanatlarda, istər çıxışlarımda, intervyularımda bu məsələyə geniş yer vermişəm, açıqlamışam. Bəli, çalkalananda o zirzibil üzə çıxır və sahilə olur. Bizdə də belə olur. İndi bizim qarşımızda duran əsas məsələlərdən biri gələcək istiqamətlərimizi müəyyənləşdirmək, gələcək fəaliyyətimizi qurmaq. Və bayaq Mütəllim müəllim dedi, bəli, heç kəs İlyas müəllimi, Allah rəhmət eləsin, heç kəs onu əvəz eləmək fikrində deyil və heç kəs də onu əvəz eləyə bilməz. Hər bir insanın özünə məxsus keyfiyyətləri, özünə məxsus xüsusiyyətləri var. Amma o yolu, onun cızdığı yolu biz davam etdirəcəyik, böyük şərəflə, şövqlə. Qaldı məruzələrə gəlincə, mən həm Mütəllim Rəhimovun, yəni Təşkilat Komitəsinin sədri kimi onun hesabat dövrü üçün verdiyi məlumatı, hesabatı müsbət qiymətləndirirəm. Həm də bizim ağsaqqalımız Çingiz bəyin hesabatını təqdirə layiq hesab edirəm.
Yəni hər ikisini müsbət qiymətləndirirəm, amma vaxt qənaətinə görə Çingiz bəy bir qədər təşkilati məsələlərlə bağlı, düzdür, maliyyə məsələlərini dedi, amma təşkilatın özünün daxili məsələləri ilə bağlı nizamnamə səlahiyyətləri ki var, MTK-nın o səlahiyyətləri ilə bağlı olan məsələlərə toxunmadı. Mən elə bilirəm ki, onu da özü qeyd eləmişdi, çünki tezisləri ilə biz tanışdıq, qeyd eləmişdi ki, onlar nəzərə alınır. Mən hər iki məruzəni müsbət qiymətləndirirəm. Hörmətli xanımlar, hörmətli qulaq asırsa insanı İlyas müəllimə rəhmət mənim İlyas müəllimlə müsahibim təşəkküs tərəfindən bizdəki namizədliyini verən vaxtlar burada tərəfləməkdən mütəəssisdir. Yəni demək istəyirəm ki, mən İlyas müəllim rəhmətə getdikdən sonra partiyanın daxilində partiyanın üzvü olan insan təşkilatlarının əsəbinə səbəb olmuşdur. Bundan sonra rayon şəhər təşkilatının rəhbərləri də indi bizim 9-cu qurultayımız keçir. Yaqin ki, bu qurultayda da sədrlərinin fikirlərini öyrəndikdə bu insanların hamısı hörmətli. Bəzi problemlərdən danışıldı. Qurultay öncəki fikir ayrılıqları bu hər yerdə mümkündür, hər yerdə. Hətta qonaqlardan biri dedi ki, partiya lideri həyatdan gedəndən sonra çox partiyalar bağlanır. Çox şükürlər ki, biz bu, necə deyim, çətinlikləri aşdıq, əzmlə aşdıq və hər birinizə təşəkkür edirəm ki, buradasınız, iştirak edirsiniz bu qurultayda. O kələklə gələn, kürəklə gedən bir atalar məsələlərdir. Nə oyun quruldusa, yenə təmizlər qaldı ortada. Biz partiyadan danışanda İlyas müəllimlə danışmamaq mümkün deyil. Mənim özüm 45 yaşına kimi heç bir partiya üzvü olmamışam. Amma bu xalq azadlıq hərəkatında mən cavan bir tələbə idim, Texnik Universiteti okudum. Bəlkə o cəbhəçilərdən, müsavatçılardan çox faydalı olmuşam da bu azadlıq hərəkatında. Amma heç bir partiyanın üzvü olmamışam. Nəhayət elə bir görüş, sonra Rusiyada yaşadım, gəldim, İlyas müəllimlə şəxsi görüşüm olandan sonra bu tələbə müşahiddir. Ondan sonra mən partiyalıq yolunu seçməyə qərar verdim. Hətta mənim Rusiyada mən hüquq fakültəsində okudum, mənim müəllimlərimə kimi tanıdım. Yəni elə bir bağlantı yarandı ki, mən bu partiyaya gəldim. Və gələn gündən də doğrudan da əhəmətdə çox gözəl yoldaşlar gördüm ki, İlyas müəllimin bizə qoyub getdiyi bu mirası və dividenti, qazandırdığı dividenti biz xərcləməməliyik, üstünə gətirməliyik. Yəni ki, daha da əzmlə bu partiyanın adını uzatmalı, ölkənin ictimai-siyasi həyatında Ədalət Partiyasının rolunu biz qaldırmalıyıq. Və İlyas müəllimin də buna görə ruhu şad olur. Sağ olun, təşəkkür ederim. Səslənməlidir, protokola qeyd olunmalıdır. Buyurun bəli. Təşəkkür edirəm müəllim. Hörmətli qurultay iştirakçıları, əziz həmvətənlər. Mən də Toz rayon təşkilatı adından bütün qurultay nümayəndələrini, qonaqları hər birinizi salamlayıram. Və qeyd eləmək istəyirəm ki, Elman müəllimin qeyd elədiyi kimi, bu qurultayda İlyas müəllimin adını hər hansı formada anmamaq qeyri-mümkündür. Mən də bu tanrıdan İlyas müəllimə və torpaqlarımızın azadlığı uğrunda canlarını verən, qada eləyən şəhidlərimizə rəhmət diləyirəm. İlyas müəllim həm də çox böyük ictimai-siyasi xadim və dövlət adamıdır. Onun çıxışları seçicilər qarşısında həmişə çox qısa, aydın və laqeyd olur. Üç məsələni İlyas müəllim dövlətimizin prioritet məsələsi kimi həmişə qeyd edir. Birinci Qarabağ məsələsi idi, çox şükürlər olsun ki, həll olundu. İkinci, korrupsiya ilə rüşvətxorluqla bağlı məsələ idi. Üçüncü və ən vacibi də İlyas müəllim yerlibazlıq, tayfabazlıq məsələsini həmişə qoyurdu. Və mən arzu edirəm ki, bugün İlyas müəllimin bu ideya ətrafında birləşdirdiyi partiya üzvlərimiz
xətti davam elətdirsinlər və buna da əminəm. Hər birinizə həyatınızda, ailənizdə uğurlar arzulayıram və bu son dövrlərdə partiyamız daxilində baş verən hadisələrdə çox cəsarətli çıxışları ilə birlik nümayiş etdirən hər birinizə təşəkkürümü bildirirəm. Rahim müəllimə, partiyamızın ağsaqqalı kimi xüsusi təşəkkürlərimi bildirirəm. Çox böyük əziyyəti var, deməmək mümkün deyil. Və Təşkilat Komitəsinin sədri kimi Mütəllim müəllimin və Mərkəzi Nəzarət Təftiş Komissiyasının hesabatını eləyən Çingiz müəllimin hesabatlarını da müsbət qiymətləndirirəm. Hər birinizə uğurlar arzulayıram, can sağlığı arzulayıram. Sağ olun. Təşəkkür edirəm. Müsbət qiymətləndirməsinə səs verirsə, xahiş edirəm səsini versin. Yekdilliklə. Əleyhinə olan, bir tərəf qalan yoxdur. Deməli, Təşkilat Komitəsinin hesabatı müsbət qiymətləndirilir. İkinci məsələ Mərkəzi Nəzarət Təftiş Komissiyasının hesabatıdır ki, onu da sizin rəyinizə buraxıram. Onun haqqında da müsbət rəy söylənildi. Kim müsbət qiymətləndirilməsinin lehinədirsə, xahiş edirəm səsini verir. Yekdilliklə. Əleyhinə olan yoxdur, bir tərəf qalan yoxdur. Təşəkkür edirəm. Deməli, qurultay özünün bu məsələsini bitirdi. İki məsələ qiymətləndirildi. İndi keçirik üçüncü əsas təşkilatı məsələyə. Bununla bağlı Ədalət Partiyasının birinci olaraq biz sədrliyinə namizədlərin irəli sürülməsi mərhələsinə başlamalıyıq və əlbəttə ki, bütün bu günə qədər partiyada olan o nifaqlar da təlatümlər hamısı bu sədr məsələsi üstündə idi. Onun yeri buradır. O küncdə bucaqda yox, məhz bu qurultayın səlahiyyətindədir ki, kimə qurultay səs versə, yəni siz səs versəniz, kim seçsəniz, o adamı biz hamımız təbrik edəcəyik və o fəaliyyətini davam elətdirəcək, Ədalət Partiyasını bir lokomotiv kimi irəli aparacaq. Ona görə də namizədlərinizi buyurun irəli sürün. Kimin nə təklifi var? Buyurun, Aydın bəy. Təklif vermək. Başdan uğurlarım gəlir. Mənim Ədalət Partiyasının sədrliyinə verəcək namizəd, hamısını tanıdığımız. Partiyanın qurucularından biri, ən fədakar üzvlərindən biri. Fəlsəfə elmləri doktoru, tələbələrinin sevimlisi, bir pedaqoq, gözəl pedaqoq, vətənpərvər insan, tərbiyəsi ilə, əxlaqı ilə, qanazağı ilə, siyasi görüşü ilə, öz çıxışları ilə, mülahizələri ilə, şərhləri ilə hamımızın tanıdığımız Mütəllim bəy namizədidir. Bu an göstərir ki, mən təşəkkür tam doğru deyil. Sağ olun, təşəkkürlər almışsın. Salamlayıram. Biz də Qarabağ qaziləri olaraq, Qarabağ Qaziləri İctimai Birliyi olaraq 93 mindən çox üzvümüz olan hər birinizə 93 mindən çox üzvümüz olan hər birinizin salamını sizlərə çatdırıram. Bizim də təklifimiz olsun ki, bizim dəyərli qardaşımız, dəyərli, gözəl insan, Mütəllim qardaşımız seçilməlidir. O öz işi ilə, öz əməli ilə, yəni biz onun işi ilə çox gözəl bələddik. Allah onu var eləsin. Allah rəhmət eləsin İlyas qardaşımıza, dayımıza, ağsaqqalımıza, eloğumuza, şad olsun. Biz istəyirik ki, bir Qarabağ qaziləri olaraq bizim dəyərli qardaşımız Mütəllim müəllim seçilsin. Təşəkkür ederim. Hamımızı salamlayıram, biz qalib ölkənin vətəndaşları fəxrlə deyə bilərik. Mən təklif edirəm ki, gözəl insan Mütəllim müəllimin namizədini irəli sürməyini təklif edirəm. Yekdilliklə təbrik edirik Mütəllim müəllim.
hörmətli qurultay iştirakçıları, hörmətli qurultay iştirakçıları, mən sözü Mütəllim müəllimin özünə verirəm. Daha söz verirəm ki, bundan sonraki Ədalət Partiyasının sədri kimi fəaliyyətimdə İlyas müəllimin qoyduğu bu yola sadiq olaraq fəaliyyət göstərəcəm və sizin etimadınızı doğrultmağa çalışacağım. Hər birinizə təşəkkür edirəm, minnətdaram. Saz bizim milli simvolumuzdur da. Mikrofona danışın. Açıldı. Ağzının bazarı yıkayla. Söndürdü onu, mikrofonu söndürdü. İnanıram ki, bundan sonra partiyanın tarixi hissi rəhbəriniz altında daha da inkişaf edəcək. İlyas müəllimin siyasi işini siz uğurla davam etdirəcəksiniz. Çox sağ olun. İstəyərdim mən sizə qədim bizim musiqi alətimiz olan saz hədiyyə edeyim. İnşallah Mütəllim müəllim uğurlar diləyirəm. Bu, hər bir adam sədr olmaq istəyir, amma bu çox ağır, məsuliyyətli bir işdir. Bu məsuliyyətin altına çiyinlərini vermək insandan böyük təpər, dözüm, səbir, inayət tələb edir. Anlaqlı olmaq tələb edir. Ətrafındakiləri qiymətləndirməyi bacarmaq tələb edir. Onlarla dil tapmağı tələb edir. Çox ağır işdir. İndiki zamanda partiya sədri olmaq bir çoxları istəyir, mən olaram, nə var orada, bir şey yoxdur, falan da elə deyil. Çox çətin, məsuliyyətli bir işdir. İnsanların, sənə etimad göstərən insanların etimadını doğrultmaq çox çətin məsələ. Bax, burada oturan adamlar bir amal, bir məslək uğrunda birləşsələr də hərəsinin özünə görə istəkləri, arzuları var. Bunu doğrultmaq çox çətin məsələ. Mən bu yolda Mütəllim bəyə uğurlar arzulayıram. Arzum budur ki, o yolundan şaşmasın. Mərhum sədrimiz, Allah rəhmət eləsin, onun yolunu şərəf və ləyaqətlə davam etdirsin. Biz də bu yolda hər birimiz ona yardımcı olun. Öz işini devam ettirir, bizim gündəliyimizdə duran növbəti məsələ bizim partiyanın sütunu olan Mərkəzi Nəzarət Təftiş Komissiyasının tərkibini müəyyənləşdirmək və üzvlərini seçməkdir. Belə bir təklif var ki, əvvəlki kimi MNTK-nın tərkibi 3 nəfərdən ibarət olsun. Orada danışanlar qurultaya mani olur. Xahiş edirəm, sakitliyi gözləyək. Hörmətli bəylər, hörmətli ədalətçilər. Tərkibin 3 nəfərdən ibarət olmasına kim razıdırsa, xahiş edirəm, səsini versin. Yekdilliklə. Əleyhinə olan yoxdur ki. Bir tərəf qalan yoxdur. Deməli, tərkibin 3 nəfərdən ibarət olmasına hamı səs verdi. Təşəkkür edirəm. İkinci bir məsələ bu tərkibin kimlərdən ibarət olmasıdır. Bəli, hər bir partiya, təşkilat kimi partiyada dinamik bir təşkilatdır. Burada da daim yeniləmələr olmalıdır ki, irəliləyə bilək. Yaşlı nəsil öz yerini yeni, cavan nəslə verməlidir. Bu baxımdan da Təşkilat Komitəsi araşdırmalardan sonra 3 nəfərin namizədliyini irəlisin. Mən yenə deyirəm, bayağı da dedim, bu sizin səlahiyyətinizdədir. Biz sadəcə təkliflərimizi veririk. Sizin təklifiniz varsa, buyurun, hər kəs deyə bilər.
Mən təklifləri oxuyuram, bu 3 nəfəri sizə təqdim edirəm. İstəsəniz, əlavələriniz, düzəlişləriniz olsa və ya həmin şəxsləri dinləmək istəsəniz, onlar buyura bilərlər. Birincisi, Ramil Mədətov. Xahiş edirəm, dursunlar həmin şəxslər ayağa. Qoy, cəmiyyət onları tanısın. Buyurun, Ramil Mədətov. Sevda Cəfərova. Xahiş edirəm, xanım dursun. Buyurun, tanış olun. Eldəniz Xəlilov. Bizim zəhmətkeş gənclərimizdən biridir. Təşkilati işlərdə çox böyük zəhməti oldu. Buyurun. Xahiş edirəm, oturun. Sizin, mən elə biləm tanıyırsınız, sizin bir bunlara sualınız varsa, onlar haqqında bir fikriniz varsa buyurun deyin. Yoktu ki. Yok, bəzən görürsən, burada cebində çıxıb çöldə mən falan şey deyəcəkdim, elə burada deyin də hamısı eşitsin. Eğer biz siyasi partiyada öz fikrimizi ifade eləməkdə çətinlik çəkiriksə, onda cəmiyyətdə vay bizim halımız. Biz burada sözümüzü dübədü, üzbəyü deməliyik. Yoktu ki, başka bir təklif var mı? Kiminsə namizədliğini vermək istəyirsiniz mi? Ne təklif verirsiniz? Təkbətək səsə qoyalım, yoksa üçün də birlikdə? Təklif var, üçün də birlikdə. Onda mən bu 3 nəfərin Mərkəzi Nəzarət Təftiş Komissiyasına seçilməsini səsə qoyuram. Münasibətinizi bildirin. Kim lehinətsə yektirliklə. Təşəkkür edirəm. Çox sağ olun. Və bu 3 nəfər çəkilib bir kənara sədr katibin seçməlidir, müəyyənləşdirməlidir. Onların işidir, bu sizin öz işinizdir. Sədri 3 nəfəri sizi qurultay seçir, siz qurultay qarşısında hesabat verirsiniz. Vəssalam, namizədləri təbrik edirəm və hesab edirəm ki, sizlər nəzarət təftiş olaraq rayon təşkilatlarının nəzarət təftişləri ilə geniş əlaqə quracaqsınız və nəzarət təftiş işini bugünün tələbləri səviyyəsinə qaldıracaqsınız. Mən buna əminəm və sizlərlə gözləntimiz budur. Demək olar ki, qurultay öz işini 3-cü məsələ ilə sona çatdıracaq. 3-cü məsələ bizim məclis üzvlərimizin və ya gündəliyi təsdiq eləyəndə dedik, 1/3, yəni 18 nəfər seçilməlidir. İndi yenisi də var, köhnəsi də var, yenidən seçilir. Artıq o səlahiyyətlər bitir. İndi yenidən 18 nəfər seçilməlidir ki, bu 18 nəfər nə üçündür? Bəziləri bunu bilmir. Rayon təşkilatlarından gələn nümayəndələr bilirsiniz ki, onların gediş-gəliş məsələləri bir qədər işi məhdudlaşdırır. 1/3 məsələ tətbiq olunur ki, onlar daha çox şəhər ətrafında yaşayanlardır, imkanları olanlardır gedib gəlmək üçün, tez-tez əlaqə saxlamaq üçün və məclisin nəzdində xüsusi komitələr, komissiyalar yaradılmalıdır ki, onlar hüquqi, siyasi, iqtisadi, sosial, humanist və digər məsələlər üzrə müzakirələr aparıb, layihələr hazırlasınlar. Əlbəttə, bizim bugünkü günədək məclisimizdə bu məsələlər olmuyor. Amma mən ümid edirəm ki, yeni seçiləcək heyət bu məsələləri gündəmə gətirəcək və rayon təşkilatlarından gələn nümayəndələr də bu işdə onlara yardımcı olacaqlar. Və bu adamların mən Təşkilat Komitəsi tərəfindən hazırlanmış siyasını sizin nəzərinizə çatdırıram. Sonra nədir desəniz, tək-tək və ya bir dinləyək ya dinləməyək, o məsələlərə baxarsınız. Siyahını sizə təqdim edirəm. Xahiş edirəm, kimin adını çəkirəmsə, ayağa dursun ki, tanısınlar. Firuzə Yunusova. Buyurun, xanım buradadır. Zakir Mustafayev. Buyurun, üzü çevirin məclisə tərəf qoy, sizi görsünlər. Sonra Sevil Allah verdiyi və xahiş edirəm Sevil xanım da dursun. Buyurun. Hacı Zamanov. Buyurun. Nizami Xəlafov. Buyurun. Ali Abbas Quliyev.
Yoktur mu? Yani kurultay nümayəndəsi deyil. Yani kurultay istəsə nümayəndə deyil. Hə, məlumat verilir ki, nümayəndə deyil, amma qurultay istəsə onu seçə bilər. Amma gərək ki, burada olaydı da. Hə. Sonra İlhamə Tağıyeva. İlhamə xanım. Təşəkkür edirəm. Səxavət Mustafayev. Buyurun. Avtandil Musayev. Musayev dedi burada. Məmmədov. Məmmədov. Teşekkür ederim. Rahim Nuriyev bendeniz. Aydın Abbas Beyli. Aydın Bey buyurun. Rafik Esadov. Elif Ağa Mirzeyev. Oradadır, görmürəm mən. O burada olmalıdır, bəyə qeydiyyatdan keçdi. Rəhmət edin, bu içəri gəlsin. Gündüz İsmailov. Buyurun. Xoşqədəm Cəllova. Xoşqədəm xanım. Buyurun. Namik Dadaşov. Buyurun. Çingiz Abbasov. Əfqan Cəfərov. Buyurun. İndi nə deyirsiniz? Bu 15 nəfərdən əlavə kimin nə təklifi var? Bəlkə biz kimisə nəzərdən qaçırmışıq, siz təklif edə bilərsiniz. Ya burada kiməsə etirazınız varsa, deyin ki, filan kəs olmasın. Filan səbəblərə görə. Var mı belə bir? Yoxdur. Nə deyirsiniz? Bunları ümumi şəkildə səsə qoyan, yoxsa ümumi? Biz sizin təkliflərinizi qəbul edirik, ümumi şəkildə bu siyahını səsə qoyuram. Kim bu adamların seçilməsinə razısıza, xaric edib səsini verir. Təbrik edirik, yekdilliklə qəbul olundu, əleyhinə olan yoxdur ki. Bir tərəf qalanda yoxdur. Deməli, seçildi. Burada adları qeyd olunan şəxsləri mən bir daha sədərətli adından, katibli adından təbrik edirəm və mən elə bilirəm ki, qurultay öz işini gündəlik üzrə başa çatdırmış oldu. Mən indi sözü yeni seçilmiş sədrimiz mütəllim Rəhimliyə verirəm və bütün səlahiyyətlər dinləyirəm. Hörmətli və əziz ədalətçilər, hörmətli qurultay nümayəndələri, bir daha yüksək etimadınıza görə təşəkkür edirəm. İlyas İsmailov kimi siyasi xadimdən sonra Ədalət Partiyasına rəhbərlik etmək böyük məsuliyyət tələb edir. Biz partiyamızın illərlə birlikdə formalaşdırdığımız siyasi simasını qorumalı, onu inkişaf etdirərək gücləndirməliyik. Bunun üçün ilk növbədə ideoloji, siyasi və təşkilatı fəaliyyəti heç bir zaman yubatmamalıyıq. Qurultaydan sonra bütün rayon təşkilatlarında konferanslar keçirilməli, çatışmazlıqların aradan qaldırılması, fəaliyyətimizin daha aktiv şəkildə davam etdirilməsi üçün müvafiq qərarlar qəbul etməliyik. Konferanslarda partiya rəhbərliyinin iştirakı təmin olunmalıdır. Ədalət Partiyasının Azərbaycanın siyasi reallığında uğurlu inkişafı üçün realist strategiyaya formalaşdırmalıyıq və düşünürəm ki, o aşağıdakı istiqamətlərdə qurula bilər. Birinci, biz ilk növbədə Azərbaycanın siyasi kontekstini düzgün araşdırılmasını təmin etməliyik.
mövcud sistemin dərinliklərini dərk etmək və buna adekvat siyasət formalaşdırmaq tələb olunur. Dövlət və siyasi qurumlarla qarşılıqlı əlaqə mexanizmləri formalaşdırmaq lazımdır. Açıq konfrontasiyadan çox konstruktiv təkliflərlə irəliləmək Ədalət Partiyasına daha çox fayda verə bilər. Milli təhlükəsizlik və xarici siyasət prioritetlərinə uyğun müstəqil narrativlər yaratmalıyıq və bu daha məqsədə uyğun hesab olunur. Xüsusilə Qarabağ mövzusunda aydın və dövlətin xəttinə zidd olmayan pozisiya sərgiləməyimiz çox vacibdir. İkinci, partiya daxili islahatlar həyata keçirməliyik. Bunun üçün gənc və peşəkar kadrlar cəlb olunacaq. 34-35 yaşlı sosial mediada aktiv, ictimai nüfuzu olan şəxslərin partiyaya cəlb olunması təmin ediləcək. Partiya üzvlərinin diyaloji, siyasi, analitika, media kommunikasiyaları sahəsində maarifləndirilməsi üçün çalışacağıq. Üçüncü, seçici bazasının gücləndirilməsi üçün ardıcıl iş aparılacaq. Bunun üçün kənd və regionlarda yerli problemlərə konkret həllər, suvarma, kənd təsərrüfatı, subsidiyaları, yol, iaşə və s. ilə bağlı təkliflər irəli sürəcəyik. Nüfuzlu soylar və yaxud liderlərlə əməkdaşlıq quracağıq. Onların Ədalət Partiyasına üzv olması və yaxud tərəfdaşlarımıza çevrilməsi üçün çalışmalıyıq. Şəhər əhalisinin problemlərini qaldıracaq, onları narahat edən başlıca məsələlərin həlli ilə bağlı konkret təkliflər hazırlayacağıq. Dördüncüsü, kommunikasiya strategiyası gücləndiriləcək və alternativ media yaratılacaq. Facebook, Instagram, TikTok, Telegram kanalları ilə rəsmi mediadan asılı olmayan informasiya yayma həyata keçiriləcək. Podkast və debat platformalarının hazırlanmasını təşkil etməklə Ədalət adlı YouTube kanalının formalaşdırılması həyata keçiriləcək. Beşinci, hakimiyyətə gedən yol üçün real addımlar atılacaq. Bələdiyyə seçkilərində daha çox partiya təmsilçilərinin iştirakı təmin olunacaq. Bununla əyalətlərdə daha çox nüfuz qazana bilərik və bunun ardınca Ədalət Partiyasının parlament seçkilərində daha geniş spektrdə iştirakını təmin edə bilərik. Müxalifət blokları ilə taktiki ittifaqlar barədə danışıqlar qurmaq mümkündür. Lakin digər partiyaların kölgəsində qalmamaq əsas hədəflərimizdən olmalıdır. Ədalət Partiyası dəyişiklik təklif edən, lakin radikallıqdan tamamilə uzaqdır imicini formalaşdırarsa sabit inkişaf şansı qazanacaq. Əsas diqqət konkret sosial-iqtisadi təkliflər, gənclərlə ünsiyyət və regionlarda görülən fəaliyyət olmalıdır. Real siyasət təkəbbür deyil, balans sənətidir və biz bunu öz fəaliyyətimizdə unutmamalıyıq. Və fəaliyyətimizi təbii ki, hər birimiz birgə əməkdaşlıqla, rayon təşkilatlarının sıravi üzvlərindən tutmuş partiya rəhbərliyinin birgə koordinasiyası ilə həyata keçirə bilərik. Bu yolda hər birimiz bir-birimizə dəstək olmalıyıq. Diqqətinizə görə təşəkkür ederim.